Şirvanda polis əməkdaşları 2020-ci ildə törədilmiş oğurluq hadisəsinin üstünü açıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Kanal 10-a verilən məlumata görə, Baş Cinayət Axtarış İdarəsinin və Şirvan Şəhər Polis Şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat istintak tədbirləri nəticəsində 2020-ci ilin dekabr ayında Şirvan şəhəri ərazisində mikroavtobusdan vətəndaşa məxsus 10.300 manat pul oğurlamaqda şübhəli bilinən şəxsin şəhər sakini hazırda sonradan törətdiyi başqa bir oğurluq hadisəsinə görə Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin cəza çəkmə müəssisəsində cəza çəkən Etiqad Səməndərli olduğu müəyyən edilib. Dindirmə zamanı həmin şəxs 2 il əvvəl törətdiyi cinayət əməlini etiraf edib. Etiqad Şirvanda yaşayıram. 2003-cü yanvarın 5-sinə aralanmışam. Törətdiyim cinayət əməli 2000 ildə dekabrın 7-sində olmuşdur. Trafikdə olan yaşayış yerində Spinter markalı Mercedes avtobus idi və bilirdim ki, orada pul var. Yəsində bir tanıyırdım. Qapısını açıb, içərdən pulu götürür, oradan uzaqlaşdı. Sonra daha başqa bir cinayət əməli təhsil olunaraq cəza seçmə məntiqəsində Avazda cəza seçən. Törətdiyim əməldən peşmanam. Faktla bağlı Şirvan Şəhər Polis Şöbəsində araşdırmalar davam etdirilir.